Onda get bizə 1000 manat pul ver, biz işi bağlayaq. Dedim, valla mənim 1000 manatım yoxdur. Mənə məcburiyyətə getdim, borc xərc tapdım, 700 manat pul gətirdim. 700 manatı verdim, bir fana söküm verdim ona. Bir fana 2 gün sonra eşitdim ki, verib şikayət atası şakıya. Kanalımıza müraciət edən Tərtər rayon sakini Bərxudar Yaqublu bildirir ki, Tərtər rayon yol patrol xidmətinin əməkdaşları reyd zamanı onun avtomobilində qanunsuz səs siqnalı aşkar ediblər və avtomobil polis bölməsində duracağa yerləşdirilib. Şikayətçi deyir ki, yol patrol rəisi İldırım Aliyev avtomobildən çıxarılan səs siqnalını Tərtərdə şəhid atasına 300 manat pul qarşılığında satıb. Daha ətraflı video sujetdə. Şikayətçi Tərtər rayonunun yol patrol xidmətinə təyin olunan İldırım Aliyevdəndir. 3 avqustda mənim maşınımı reys zamanı saxladı, mənim maşında aşkar elədi bifa siqnalı. Mənim maşını apardım, yerləşdirdim duracağa, qanun duracağına. Orada mənə cərməm də var, cərməni ödəyəndən sonra dedi ki, bəs 800 manat cərmə eləşə bifa siqnalı 6 ayda prəvar işinə gedəcək. Ya da mən də ondan razı olmadım, dedim 800 manat ya sesi ödəyirəm, dedi xeyir. Onda get bizə 1000 manat pul ver, biz işi bağlayaq. Dedim, valla mənim 1000 manatım yoxdur. Mənə məcburiyyətə getdim, borc xərc tapdım, 700 manat pul gətirdim. 700 manatı verdim, bir fana söküm verdim ona. Bir fana 2 gün sonra eşitdim ki, verib şikayət atası şakıya. Bizim kəndçi şakıya satır, 300 manata. Elçi Qasımovun qəbulunda oldu. Elçi Qasımov dedi ki, belə elə, səni tutturacağım, səni belə eləyəcəm, belə eləyəcəm. İldırım Aliyev dedi ki, sən mənim kəndçimsən. Mənim kətdə firmam var, get firmaya bax gör, heyvan qalın, mən satıb 160 min verib qayaya gəlmişəm, nə qarmalıyam. Sonra İlçin Məllim, Tərtər rayonun polis rəisi İlçin Qasımov məni qəbul elədi, dedi sənə iş verəcəm, sən 160 min boyundan qaçıb, deyilən ki, səhv eləmişəm, 160 min verək elə, olmaz, 160 min söhbəti yoxdur, yox, sənə iş kəsiləcək, o sənə hədə qorxu gəldi, iş kətin geri götür, sənə getir, mən deyim ki, xeyir, iş kətin geri götürməyəcəm. Dedi, İldırım gəlsin, talışlar gəlsin. Talış gəlsin, ləzzi gəlsin, onlar yaxşı ki, saat 10-larda, saat 12-dən sonra onların başı işləmir. Durdu talışın ləzzi, durdu lağ yerinə qoydu ki, ləzzi ilə talışların başı işləmir 12-dən sonra. Hə, mənə hədə qorxu gəldi ki, sənin qabağına bıçaq qoyacam, məyəşə qoyacam, hansını götürsəm, birini səni onunla şərləyəcəm, səni belə eləyəcəm. Mən onunla razı olmadım, dedim, yox, mən şikayətimlə geri dönmürəm, mənə dəymiş ziyanı ödəsin. Dedi, xeyr, təzdən durdu mənə 2022-ci ildə, avqustun 30-u. Durdu mənə 700 manat təzən təkrar cərimə, 500 manat, 200 manat təkrar cərimə yazıldı. 3 avqust 2022-ci ildə mənim maşını çıxardığımda 700 manat pul verəndə orada heç bir cərimə zədə mənə yazıb eləməyib. Bu nə qədər düzgündür? Cənab İlham Əliyev, sizinlə artıq təzədə xaiş edilər. Daxil İşlər Naziri Vilayət Eyvazova tapşırıq verin ki, bu işə niyə baxılmır? İşi üstü sıra edirlər. Tərtər rayonunda haqsızlıq çoxdur. Rüşvət almaqla məşğuldur. Elçin Qasımov, Aliyev İldırım, hamısı əlbirdilər. Deyir, 160 min verib gəlmişəm qayaya, nə qarmalıyam? 160 mini kimə verir? Elçin Qasımov deyir ki, ya mənə verir, ya da Vilayət Eyvazova verir. Bizim adımızı çəkmək lazım deyir, durun, şikayətinizi geri götür. Mən də şikayətimi geri götürmə deyib. İndi bununla da mənlə ədəbəz düşürlər ki, sənin şikayətini ya geri götür, ya da ki, sənin tutuşaşıq içəri. Mən də bundan razı eləməm. Xahiş edəm, cənab prinsip İlham Əliyev, sizə artıq təzədə xahiş edirəm. Daxil İşlər Nazirliyinə tapşırıq verin ki, bu işləm dəqiq maraqlansınlar. Məsələ ilə bağlı Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan kanal 13-ə bildirilib ki, Bərxudar Yaqublunun iddiaları əsassızdır. Belə ki, ötən ay Bərxudar Yaqublu rayon ərazisində yol hərəkət qaydalarını pozduğuna görə Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq, barəsində müvafiq qaydada protokol tərtib olunub, deyə mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, hazırda Bərxudar Yaqublu borcu olduğu üçün Tərtər rayon məhkəməsinin qərarı ilə 10 sutka inzibati qaydada həbs edilib.